O, İsrail'de yaşayan anasının yalvarışları, atasının təkidlərinə baxmayaraq tərk etməmişdi buyurdu. Demişdi ki, inşallah müharibə qurtarar, mən də gələrəm sizin yanınıza. O, Azərbaycanı seçmişdi. Bu vətəndən kənarda uzun ömür yaşamaqdansa, müqəddəsləşməyi, şəhid olmağı seçmişdi. Və bir daha, müasir dünyanın yeni vətən stereotiplərini vurub dağıdaraq, sübut etmişdi ki, torpaq əgər uğrunda ölən varsa, vətəndir. Albert Agarunoviç Agarunov 1969-cu ilin aprelin 25-də Bakının Əmircan qəsəbəsində, Yahuda ailəsində anadan olub. O hələ erkən yaşlarından musiqi ilə maraqlanıb və musiqi məktəbində nəfəs aləti, truba sinifini bitirib. Albert Suraxanı rayonundakı 154 saylı məktəbin 8-ci sinifini bitirərək, peşə məktəbində sürücü mexanik ixtisasına yiyələnib. Hərbi xidmətə gedənə qədər ailəsinə kömək eləmək üçün işləyib. 1987-ci ildə Agarunov Gürcüstanda hərbi xidmətə çağrılıb və xidməti dövründə tank komandiri olub. 1989-cu ildə ordu sıralarından təxris olunaraq Bakıya dönüb. Suraxanıda maşın qayırma zavodunda işləyib. Qarabağ müharibəsi başlayarkən Agarunov evə gələrək cəbhəyə könüllü yazılması xəbərini ailəsinə bildirməsi ailəsində ani şaşqınlıq yaradıb. Onun ailə üzvləri bu xəbəri bir mənalı qarşılamayıb. Ailəsi bu yaşda Agarunovun həyatını riskə atmasını istəməyib və dolayısı yolla onu müharibəyə getmək fikrindən çəkindirməyə çalışsa da Agarunov cəbhəyə yollanıb. Adı nədir? Albert. Yahudi. Onu mən bu torpaqda yaşayıram. Doğulmuşam burada, yaşayıram da burada. Heç nə məcbur eləmir. 1991-ci il oktyabrında yeni yaranan Səbail tank taburuna yazılan könüllülər sırasında 22 yaşlı Albert Agarunov da var idi. Taburda yalnız 3 tank var idi. 533, 534, 535-ci heyətlər bölüşdürülərkən Albert 534-cü ekipaja düşür. Amma o, israrla 533-ü istəyir. Səbəbini soruşanda isə komandirinə deyir ki, 533 yahudilərin uğurlu rəqəmidir. Tank komandiri təyin olunan Albert Agarunov, Şuşada Elçin Məmmədovun başçılıq etdiyi 777 nömrəli xüsusi təyinatlı batalyonda döyüşüb. 1992-ci ilin may ayının 8-i, Şuşaya ilk girməyə cəhd edən erməni tankına flagman tank kimi şəhərə asılmalı olan fəxri erməni bayrağı verilib. Bu tankın komandiri erməni tankçısı olan Qagik Afşaryan idi. Lakin Afşaryanın 442 nömrəli tankı Şuşaya girməyə cəhd elədiyi anda Albert Agarunov 533 nömrəli tankı tərəfindən vurulur. Tankın komandiri Qagik Afşaryan, sürücü mexanik Aşot Avanesyan, atıcı artillerist Şahin Sarkisyan elə ilk və son atəşdən maşının kabinəsində məhv edilir. Ermənilər Qarabağ müharibəsindən sonra Afşaryanın yanmış T-72 tankını bərpa eləyib, onu tünd yaşıl rəngə boyayıb və 442 nömrəsini də ağ rənglə gövdəsində yazıb. Təpənin başında Şuşaya tuşlanmış vəziyyətdə qoyublar. Agarunov Xankəndi, Daşaltı, Cəmilli istiqamətində gedən döyüşlərdə erməni işğalçılarının xeyli sayda qüvvəsini, zirehli texnikasını məhv eləyib. Düşmənin iki tankı bir-birinə yaxınlaşan zaman Agarunov bir mərmi ilə iki tankı vurub. Buna görə də metod döyüş yoldaşları tərəfindən Yahudi Buterbrod adını alıb. Ermənilər onun başına 5 milyon rubl pul mükafatı qoyublar. Agarunov 1992-ci il mayın 8-də Şuşa uğrunda gedən döyüşlərdə snayper gülləsinə tuş gəlib və döyüş meydanında həlak olub. Agarunov mövqeyini dəyişərkən öz tankının düz önündə qalmış şəhid əskər yoldaşlarının cəsədini kənara çəkmək üçün hərbi maşından çıxır. Əvvəlcə tankı düzgün istiqamətdə yönəltməsi üçün mexanikinə göstəriş verir. Daha sonra öldürülmüş şəhidlərə tərəf qaçır və o cəsədləri kənara çəkən zaman erməni snayperinin gülləsinə tuş gəlir. Agarunov Bakıda, Şəhidlər Xiyabanında dəfn olunub. Onun dəfn mərasimində Molla və Ravvin eyni vaxtda dua oxuyublar. Azərbaycan Respublikası Prezidentinin 7 iyun 1992-ci il tarixli 833 saylı fərmanı ilə Agarunov Albert Agarunoviç ölümündən sonra Azərbaycan Milli Qəhrəmanı adına layiq görülüb. Təbrik edirəm. Təbrik edə bilərsiniz ki,
sizin kardeşiniz Kahraman Muhtur ve milli kahraman kimi Azerbaycan torpaqlarının müdafiəsində əmək verir. Bakıda vaxtı ikən təhsil aldığı 154 nömrəli məktəb və Nərmanov rayonunda küçə onun adını daşıyır. Məktəbin önündə büstü qoyulub. 2017-ci ildə Albert Agaronoviç Suraxanı rayonunun Əmircan qəsəbəsində yaşadığı binada xatirə lövhəsinin açılış mərasimi keçirilib. 2019-cu ildə Bakının Nərmanov rayonunda ona heykəl qoyulub.